Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Tbilisi meriyası aksiya keçirməyə razılıq verdi. Freedom House-un hesabatında Azərbaycan qeyri-azad ölkələr siyahısında qaldı. Parlament seçkiləri 2020-ci ildə keçiriləcək. Əli Əhmədovdan mesaj. Son günlər mətbuatda və ictimai-siyasi dairələrdə bu ilin aprel ayında növbədən kənar parlament seçkilərinin keçiriləcəyi ilə bağlı müzakirələrə Yeni Azərbaycan Partiyasının sədrinin müavini icra katibi Əli Əhmədov son qoyaraq parlament seçkilərini bu ilin aprelində deyil, qanunvericiliyə uyğun olaraq 2020-ci ildə keçiriləcəyinə mesajını verdi. Son günlər mətbuatda və ictimai-siyasi dairələrdə bu ilin aprel ayında növbədən kənar parlament seçkilərinin keçiriləcəyi ilə bağlı müzakirələr aparılır. Hətta hakim Yeni Azərbaycan Partiyası rəhbərliyinin partiyadan seçilən deputatları və fəal gənclərlə keçirdiyi görüşləri də buna hazırlıq kimi dəyərləndirənlər də oldu. Məlumata görə, əslində növbədən kənar parlament seçkilərinin keçirilməsi nəzərdə tutulmayıb. Yeni Azərbaycan Partiyasının sədrinin müavini icra katibi Əli Əhmədov növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı yayılan məlumatlara nöqtə qoyub. Belə ki, o, partiya xətti ilə seçilən deputatlara xitabən bildirib ki, kimin fəaliyyəti qənaətbəxş olacaq, seçicilərlə daha operativ işləyəcəksə, həmin şəxslərin fəaliyyəti 2020-ci il parlament seçkilərində nəzərə alınacaq. İcra katibi çıxışı zamanı partiya yoldaşlarına 2020-ci ildə keçiriləcək parlament seçkilərinə hazırlaşmalı olduqlarını bəyan etməklə, parlament seçkilərinin bu ilin aprelində deyil, qanunvericiliyə uyğun olaraq 2020-ci ildə keçiriləcəyinin mesajını da vermiş oldu. Hüquq müdafiəçiləri Baş Prokurorluğu pendensiyar sistemdə qanunsuzluqla bağlı şikayətləri araşdırmağa çağırıb. Hüquq müdafiə qurumu hesab edir ki, pendensiyar xidmət Azərbaycan Respublikasının cəza çəkmə yerlərində saxlanılan şəxslərin hüquq və azadlıqları haqqında qanuna əməl etmir. Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaq bəyanatla çıxış edərək pendensiyar müəssisələrində məhbusların hüquqlarının pozulması və işgəncə verilməsi faktlarını pisləyib. Bəyanatda deyilir ki, pendensiyar xidmətdə məhbuslara qarşı qeyri-insani rəftar, işgəncələr, korrupsiya, şantaj və digər ağır cinayətlər açıq və kütləvi xarakter daşıyır. Hüquq müdafiə qurumu hesab edir ki, pendensiyar xidmət Azərbaycan Respublikasının cəza çəkmə yerlərində saxlanılan şəxslərin hüquq və azadlıqları haqqında qanuna əməl etmir. Avropa İnsan Hüquqları Konvensiyasının müddialarına məhəl qoymur və bununla da beynəlxalq arenada dövlətin imicinə xələl gətirir. Pendensiyar xidmət cəza çəkmə yerlərində aclıq və işgəncə barədə fikirləri rədd edir. Türkiyə-Fransa prezidenti Emmanuel Macronun qondarma erməni soyqırımı ilə bağlı qərarına sərt reaksiya verib. Hakim Ədalət və İnkişaf Partiyasının sözçüsü Ömər Çelik Macronun 2015-ci ildə Osmanlı İmperiyasında baş verən hadisələrlə bağlı əsassız iddialar haqqında qərarını şiddətlə qınadığını deyib. Türkiyə-Fransa prezidenti Emmanuel Macronun qondarma erməni soyqırımı ilə bağlı qərarına sərt reaksiya verib. Hakim Ədalət və İnkişaf Partiyasının sözçüsü Ömər Çelik Twitter hesabında Macronun əsassız iddialar haqqında qərarını şiddətlə qınadığını deyib. O deyib ki, Macron açıqlamaları ilə Fransa-Türkiyə münasibətlərinə kölgə salır. Ömər Çelik bildirib ki, miqrasiya terrorla mübarizə başda olmaqla iş birliyi gərəkdirən bir çox həssas mövzu var, amma ortaq addımların atılması maniyə yaradılır. Siyasətin üzərinə düşən öhdəlik, regional rifah, təhlükəsizlik, istiqlal və demokratiya üçün daha yaxşı dialoqa zəmin yaratmaqdır. Bunun üçün də Macrona keçmişə yox, bugünə və gələcəyə hədəflənən qərarların arxasınca getməyi tövsiyə edirik. Macron tarixlə üzləşməyi siyasət mövzusunda etmək istəyirsə, öz ölkəsinin tarixi ilə üzləşsin deyə Çelik bildirib. Xatırladaq ki, Fransa prezidenti 24 apreli qondarma soyqırımı anma günü elan edib. Gürcüstan azərbaycanlıları fevralın 8-də Tiflisdə parlamentin binası qarşısında Axalkalakıda Qarabağ separatçısı olan erməni hərbçisi Mixail Avagyana büst qoyulmasına qarşı kütləvi etiraz aksiyası keçirəcəklər.
Gürcüstan azərbaycanlıları fevralın 8-də Tiflisdə parlament binası qarşısında Axalkalakıda Qarabağ separatçısı olan erməni hərbiçisi Mixail Avaqiyanı büst qoyulmasına qarşı kütləvi etiraz aksiyası keçirəcəklər. Xəbərə görə bu barədə aksiya təşkilatçılarından olan Sevinç Hümbətova məlumat yayıb. Tiflis mediası ilə razılaşdırılmış dinc aksiya saat 14:00-a təyin olunub. Aksiya iştirakçıları separatçıya büstün qoyulmasına qəti etirazlarını ifadə etməklə yanaşı abidənin götürülməsini də tələb edəcəklər. Xatırladaq ki, bu aksiya fevralın 5-də baş tutmalı idi. Kanalımıza müsahibə verən Gürcüstan parlamentinin deputatı Mahir Dərziyev bildirdi ki, aksiyanın həmin gün baş tutmamasına səbəb parlamentin qarşısına başqa bir aksiyanın keçirilməsi idi. Deputat həmçinin bildirdi ki, Gürcüstan demokratik ölkədir və hər hansı aksiya keçirmək üçün meriyadan icazə almaq lazım deyil. Əvvəlcə onu deyim ki, Gürcüstan vətəndaşlarının haqq və hüquqları Gürcüstan konstitusiyası ilə təsbit olunub və qorunub. Onlardan ən önəmlilərindən biri də vətəndaşların sərbəst toplaşmaq və öz fikirlərini azad ifadə etmək azadlığıdır. Gürcüstan qanunlarına görə bunun üçün icazə almaq lazım deyil. Sadəcə olaraq toplaşılan yer, aksiyanın təşkilatçısı, təqribi miqdarı və s. məlumatları meriyə təqdim eləmək lazımdır. Müstəsna hallarda orada hər hansı tutaq ki, başqa bir tədbir həyata keçirilir və ya müəyyən səbəblərə görə mümkün deyil, onda meriyə buna etiraz edir. Başqa hallarda isə meriyanın qanunla buna etiraz eləmək, icazə verməmək haqqı və hüququ yoxdur. Həmin aksiya təyin olunan gün, bilirsiniz ki, Tiflisdə parlamentin qarşısında bilənlər bilir, uzun müddətdir ki, övladları öldürülmüş iki ata etiraz aksiyası keçirirlər, çadır qruplar və s. Həmin günü deməli onlar özləri aksiya keçirirdilər və burada da müəyyən qarşı durma halları, müəyyən xoşa gəlməz hallar olunması üçün Tiflis meriyası mülahizələrlə həmin günü aksiya iştirakçıları nəzərinə çatdırmışdı bu halları. Və sonra isə deməli onlara yazılı şəkildə cavab verdi ki, siz aksiyanızı keçirə bilərdiniz. Bu sizin qanuni hüququnuzdur, qanuni haqqınızdır, heç bir maniyyə, heç bir əngəl yoxdur. Sabah saat bildiyim qədər, sabah saat 14-də təyin olunur. Bəli. Gürcüstan azərbaycanlılarının bir qismi, yəni Gürcüstan bildiyiniz kimi azad demokratik ölkədir. Soydaşlarımızın bu aksiyanı keçirmək üçün onlara heç bir maneçilik ola bilməz. Azad şəkildə yığışır, öz fikirlərini ifadə edəcəklər, tələblərini, şüarlarını səsləndirəcəklər. Amma mən bir millət vəkili kimi də, bir ağsaqqal kimi də arzu edərdim ki, həmin aksiya dinc şəraitdə emosiyasız baş tutsun. Yəni, din şəkildə də başa çatsın. Çünki açığı deyək, bu çox burada ajiyataş var bugün bu məsələnin ətrafında və bəlkə də bu ayrı söhbət mövzusudur. Amma mən bunu deyərdim ki, bəlkə də bu təxribat, bu heykəllə bağlı təxribat bəlkə də planlı surətdə, məqsədə uyğun şəkildə yaradılmış bir situasiyadır. Separatçılıqdan əziyyət çəkən bir ölkədə separatçıya, bölücüyə və hətta şübhələr var ki, o vaxtyan Azərbaycan ərazisində, Gürcüstanın Abxaziya ərazisində dinc əhaliyə qarşı qətliamlarda iştirak edibdir. Bu olması, mən heç kimə bunu qəbul etmirəm və bizim ölkəmizin ictimaiyyəti də böyük əksəriyyətdə bunu bir mənalı olaraq qınadı. Vaşinqtonda yerləşən Beynəlxalq Freedom House təşkilatı dünyada azadlıq 2019 hesabatını açıqlayıb. Freedom House-un hesabatına əsasən Azərbaycan qeyri-azad ölkələr siyasında qalıb. Vaşinqtonda yerləşən Beynəlxalq Freedom House təşkilatı dünyada azadlıq 2019 hesabatını açıqlayıb. Hesabatda ABŞ-da demokratiyanın ciddi zəiflədiyi vurğulanır. Bu, Prezident Donald Trump-ın qanunun aliliyinə, jurnalistlərə və demokratik normalara təzyiqində özünü göstərir. Hesabata görə, Avrasiya ölkələrinin zəngin elitar təbəqəsi hakimiyyətin saxlanması üçün öz vəziyyətlərindən sui-istifadə edirlər. Özbəkistanda və Ermənistanda demokratik proseslər alqışlanır.
Azərbaycan isə tənqid olunur. Belə ki, Freedom House yenə də Azərbaycanı qeyri-azad ölkələr kateqoriyasına daxil edib. Azərbaycanın qonşuları Ermənistan və Gürcüstan qismən azad ölkələr qrupuna daxildir. Ümumilikdə 13 ildir ki, qlobal planda azadlıqların təminatında regres müşahidə olunur, hesabatda belə deyilir. 86 ölkə azad, 59 ölkə qismən azad, 50 ölkə qeyri-azad ölkə kimi tanınıb. Ən pislər arasında ən pis kimi Suriya, Cənubi Sudan, Türkmənistan, Şimali Koreya, Ekvatorial Qvineya, Səudiyyə Ərəbistanı, Somali, Sudan, Tacikistan, Mərkəzi Afrika Respublikası və Liviya tanınıb. Venezuelada vəziyyət gərginləşməkdə davam edir. Belə ki, Maduro Kanadadan və ABŞ-dan gələn yardımı qəbul etmir və ordunu Kolumbiya ilə əsas sərhəddə yığıb. Venezuela ordusu Kolumbiya ilə əsas sərhəd keçidini bağlamaqla ölkəyə çox vacib humanitar yardımın gəlməsini önləyib. Fevralın 6-sında bağlanmış körpüdə rəsmilər humanitar yardım toplamağı planlaşdırırlar. Müxalifət lideri Juan Guaido həmin yardımı Venezuelada çox ehtiyacı olanlara çatdırmağa and içib. Yardım məsələsi Guaido ilə hakimiyyətini saxlamağa çalışan prezident Nicolas Maduro arasında savaşın bir mərhələsidir. Maduro ölkəyə yardım buraxmayacağını deyir. Maduro deyir ki, Venezuela dilənçilər ölkəsi deyil, o humanitar yardımı rədd edir. Bunu xarici müdaxiləyə bərabər tutur. Kanada Karakası 53 milyon dollarlıq, ABŞ administrasiyası isə 20 milyon dollarlıq yardım vəd edib. Əskərlər sərhəd körpüsünü bağlayınca Guaido orduya məsuliyyəti ilə bağlı xəbərdarlıq edib. O, Kolumbiya radiosuna deyib ki, ordu zərrə qədər humanistliyi olmayan diktatura ilə konstitusiya arasında seçim etməlidir. ABŞ dövlət katibi Mike Pompeo Venezuela ordusunun yardımı Maduro'nun göstərişi ilə önlədiyini deyib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.